Ən baxımlı, ən keyfiyyətli, ən ləziz. 10 dəqiqə 180 dərəcədə bunu bişirirəm və ən peşəkar mətbəx proqramınız olsun. Bu dəfə ailə münaqişələrinin səbəbləri haqqında danışacağıq. Ailə münaqişələrinin səbəbləri nələrdir? Bu münaqişələri aradan necə qaldırmaq olar? Qadının mətbəxdəki bacarıqsızlığı ailə münaqişələrinə səbəb ola bilərmi? Bütün bu sualların cavabları birazdan Nuş olsunda açıqlanacaq. Söz var, deyirlər ki, çox yiyənlər yox, ən vacib qidanı qəbul edənlər daha sağlam olurlar. Elə düzgün qidalanmadan da bəhs edən tələ məkanın ən baxımlı, ən keyfiyyətli, ən ləziz, ən dadlı, ən duzlu və ən peşəkar mətbəx veriliş olan Nuş olsunda hər birinizi xoş gördük. Gününüz uğurlu olsun. Yeməyin içərisindəki ingredientlərin bir-biri ilə uyğunlaşması, onların reaksiyası və bundan hazırlanmış yemək çox vaxt olur ki, yeməyə sevgi ilə yanaşırsan, bir də görürsən ki, o yemək səni yox, sən demə başqa bir şəxs istəyirmiş ki, o onun dadına baxıb qiymət versin. Elə insanlarda da olur. Yenə başladı da sevgidən də. Elə insanlarda da olur. Sevdiyin birini qalır bir kənarda, sevmədiyin biri ilə ailə qurursan. Nə olub, ağa? Yox, mən indi misal üçün gətirirəm. Məsəl üçün deyirəm. Yaxşı budur, keçək mətbəxə, çünki bugün sevdiyimiz yeməklər var mətbəxdə və həmin o sevdiyimiz yeməkləri də məhz sizin istəyinizlə hazırlayıram bugün. Deməli, iki yemək hazırlayıram, hər biri bizim milli mətbəxdəndir, biri çox sevdiyimiz şirin dolma deyirlər. Mən bölgələrə heç vaxt ayırmıram, demirəm bu məhz buranın yeməkdir, buranın yeməkdir. Ümumilikdə bu bizim Azərbaycan mətbəxidir və biz bunu hər zaman tərənnüm edərkən deyirik, bu bizim mətbəximizdir, bizim Azərbaycan milli mətbəxidir. Fəxrlə də deyirik ki, bugün mən şirin dolma, kələm dolmasını hazırlayıram, bəhməzlə olam. Və çox qəşən datlı da dolmadır bu. Bu dolmanın hazırlanmağı üçün bizə lazımdır mal əti və yaxud dana əti. Dana ətini qoyun əti ilə qarışdırırsanız, texnologiya cəhətdən buna icazə verilmir. Amma yemək baxımından, ləzzət baxımından çox qəşəng olur, çox dadlı olur. Deməli, dana ətindən istifadə edirsiniz, onu qəşəng ət maşından keçirdirsiniz, soğanı əlavə edirsiniz ora, soğanla birlikdə bunu qarışdırırsınız, sonra yumru düyünü əlavə edirsiniz, duz istiyor, ət hazır bir kənarda. Və həmin əti kələmi qəşən pörtlədirsiniz, yağda özəyini çıxardandan sonra kəsilmiş hissə aşağı olmaq şərti ilə duzlu suda bişirirsiniz. Hər yarpaqlar aralandıqca onları bax belə götürürsünüz və özəyini, yəni burada bərk hissəsi var ki, onu kəsirsiniz, götürürsünüz üst hissədən və bu qalır bir kənarda. Həmin bax bunun içərisinə ət qoyuruq, bir dənə turşu, yəni albuxara da deyirlər buna, alça turşusu da deyirlər. Sonra bir dənə şabalıt və mən bunu əslində heç bir texnologiyada yoxdur, amma bu texnologiyanı mənim bibim eləyib və çox bəyənmişəm onu da, bunu görmüşəm. Və hər dolmanın içərisində bir dənə qənd ki, onun içərisindən də bir şirinlik olsun. Deməli, bunları qəşəng bax belə eləyirik, bunu bükürük, büküb yığırıq bunları qazanın içərisinə. Qazanın içərisinə yığırıq, hər iki qatdan bir onların üstünə heyva dilimləri qoyuruq. Və belə bu qatları bir-bir tam axıra qədər davam etdiririk. Və üzərinə sos əlavə edirik. Həmin sos isə nədir? Kərə yağını əritdik. Ərinmiş kərə yağına abqora tökürük. Abqoradan sonra bura əlavə edirik bəhməz. Yeri gəlmişkən pələng, bəhməz çox gözəl bəhməzdir. Təşəkkür buna görə. Ağ tut doşabından istifadə edirsiniz. Bəhməz burada. Və əlavə edirik bura pomidor salçasını. Pomidor salçasını da əlavə eləyirik, bunu qəşəyən bax belə qarışdırırıq, bu qaynasın. Qaynayandan sonra həmin bax bu sosu əlavə eləyəcəm birbaşa dolmaların üstünə qoyuruq, az otda qəşəyən yavaş-yavaş özü üçün bişsin. Dolma belə, dolmanı indi birazdan başlayacağım hazırlamağa, bişirməyə. Mən hələlik danışım burada bizim cızbızdan.
Cız buz. Niye məhz cız buz belə bilirsən? Elə pişdiyin pişməsinə görə, oradan gələn səslərə görə, cızıldaması ilə, bızıldaması ilə və dəliqanlı bir yeməyiniz var ki, buyun cız buzdur. Cızbızı hazırlamaq üçün bizə nə lazımdır? Qəşən iç çalat lazımdır, qoyunun iç çalatı, quzu iç çalatı olsa Allah bəyəla. Və iç çalatı götürürsünüz, doğruyursunuz bunları ayrı-ayrı. Ürəyi ayrı, böyrək ayrı, qara ciyər ayrı, ağ ciyər ayrı. Quyruğu da ayrı qəşən doğruyursunuz. Sonra birinci nədən başlayırıq? Birinci quyruqdan başlayırıq, quyruğu əridirik. Quyruq tam əriyəndən sonra, cızdaq olandan sonra oradakı qızarmış quyruqları götürürsünüz. Və ora əlavə edirsiniz ağciyəri, birinci ağciyəri. Ağciyər tam yaxşı bişəndən sonra, artıq görürsən ki, o təmiz hazır vəziyyətdədir. Onun üzərinə əlavə edirsən ürəyi və böyrəyi. İkisini bir yerdə. Və yaxud ağciyəri çəkirsən kənara, bunları ortasına qoyursan və başlayırsan yavaş-yavaş bişirməyə. Bu da hazır olandan sonra, yarı bişmiş olandan sonra ən sonda qaraciyəri əlavə edirsən və kartofu. Qaraciyəri əlavə edəndə kartofu da əlavə edə bilərsən. Mən məsləhət görürəm ki, indi bax bu gün mən özüm də belə eləyəcəm. Kartofu qara ciyərlə bir yerdə yox. Kartofu ayrıca qəşən qızardın. Qızardandan sonra qara ciyəri yarı bişəndən sonra kartofu da əlavə eləyin. Çünki qara ciyəri əlavə eləyəndə qara ciyər biraz öz şirəsini buraxır və öz şirəsini buraxandan sonra da kartofu pörtdədir. Kartofu qızarmış vəziyyətə gətirmir. Pörtlənmiş vəziyyətə gətirir. Amma qızarmış kartofla içalat daha ləzzətli olur. Lap əslinə qalsa, dəsturda kartofdur, pomidordur, sonra biberdir, belə heç bir tərəvəz yoxdur. Əsas bax bu 4 ingrediyentdir, 5 ingrediyent daha doğrusu, iç çalatın qovurması. Sonradan ona kartof da əlavə eləyirlər. Mən misal üçün bax bugün ora pomidor da əlavə eləyəcəm, acı biber də əlavə eləyəcəm, soğan da, sarımsaq da bir sözlə ləzzətli, bambaşqa, fərqli yeməyimiz olacaq. Mən başlayıram yavaş-yavaş işə və təşəkkür edirəm. Bax belə fərqli geyim üçün təkcə bugün yox. Elə hər gün, bax mənə belə fərqli formalar, uniformalar tikən və fərqli dizaynlar verən, millilik gətirən, fərqli şef aşbaz geyimləri tikən Fayda Tikiş kampaniyasına təşəkkür edirəm. Təşəkkür Cəlil müəllim sizə və məhz bax belə dizaynlar üçün Gülə xanım sizə təşəkkür edirəm. Çox sağ olun. Mən sizə təşəkkürlərimizi davam etdirmək istəyirəm. Təbii ki, biz başlayırıq baş sponsorumuzdan. Təşəkkürlər Möcüzə Kərə Ləzzətli Günə Baxan və Qarağdalı yağlardan. Bu yağlardan istifadə zamanı mədənizə köp və qıcqırma halları baş verməyəcək və ən əsası odur ki, kərə ləzzətini, kərə qoxusunu duyaraq eyni anda duru yağdan istifadə etmə şansını yaradır bu yağlar sizlərə. Qeyd edim ki, A və E vitamini ilə zəngin olan Möcüzə Kərə Ləzzətli Günə Baxan və Qarağdalı yağlarında xolesterin sıfıra bərabər. Təşəkkürlər Möcüzə yağlardan. Təşəkkürlər Azərsüdün xamalarına. Çörəyin üzərində sürtülərək yediyimiz balla, müxtəlif mürəbbələrlə mükəmməl bir harmoniya təşkil edən Azərsüd xamaları 200 qram və 350 qram səhər nəyə götürüm? 200 qram və 350 qram qablaşdırmadadır. Nəinki səhər yeməyində, elə eyni zamanda şirniyyatların içərisində, sosların içərisində, özəlliklə salatlarda və digər bir şəkildə, yəni əvvəldən söylədiyim kimi çörək üzərində balla və meyvə salatlarında çox rahatlıqla istifadə edilən bir xamadır. İstifadəsi rahatdır, dadı bəyəniləndir. Azərsüd xaması məhsulları evinizin və səhər yeməklərinizin daimi iştirakçısı olmağa arzulayır. Tam təbii dada malik olan Azərsüd xamasının istifadə müddəti cəmi cümlətən 14 gündür. Odur ki, tərkibində qatqıları olmayan Azərsüd xamalarına dərmin ətramızı bildirik və əminik ki, elə siz də onlardan istifadə edirsiniz. Təşəkkürlər bizim Happy Home mağazalar şəbəkəsinə. Hər zaman olduğu kimi yenə söyləyirəm ki, mükəmməllik ancaq Happy Home mağazalar şəbəkəsindədir. Təmiz farfırdan hazırlanması ilə sağlamlığınızı qayaqsına qalan, isti soyuğa davamlılığı ilə solmayan rəng tonları uzun ömürlüyü ilə fərqlənən Happy Home mağazalar şəbəkəsində yeni məhsullar artıq xidmətinizdədir. Çox rahatlıqla yaxınlaşın. Bakı Şəhəri Sədarət İcarət Mərkəzi Şirniyyat Korpusu 16-17-18, Gəncə Şəhəri Şahsmalxatə Prospekti 70, yəni Dost 102, Göran Ticaret Mərkəzindən rahat bir şəkildə əldə edin bu məhsulları. Zövqünüz nə qədər çətin insan olursa olsun, elə zövqünüzü və cibinizi oxşayan servis dəstləri məhz Happy Home-dadır. Təşəkkürlər Happy Home. Və Thierry Colors keratin tərkibli ispan saç boyası. Saçlarınız tez ağarır və belə deyək də, o aldığınız saç boyaları saçınızda uzun müddət qalmırsa, elə isə seçiminiz Thierry Colors olmalıdır. Ümumiyyətlə, düz hamar parlaq saçlara sahib olmaq istəyən xanımların ən doğru seçimi məhz Thierry Colors-dır.
Kerakulus tərkibində təbii kondisioner olduğundan kövrək və inci saçları güclü və sağlam edir. 100 ml profesional saç boyası saçda uzun müddət qalır, dərini qıcıqlandırmır və giyinik sertifikatlıdır. Satış nöqtələri məhdud sayda olduğundan sizə ən yaxın, evinizə ən yaxın satış nöqtəsi haqqında məlumatı ilə bax ekranda gördüyünüz nömrələrə zəng edərək əldə edə bilərsiniz. Qeyd edim ki, saçlarımda uzun müddət istifadə etmişəm, Kerakulusdan hələ də parlaqlığını və rəng tonlarını qoruyub saxlamaqda davam edib. Təşəkkürlər Kerakulus. Və təşəkkürlər hər zaman olduğu kimi geyimimə görə. Təşəkkürlər Senior Store-a, Rafa Gülyayınışa dərin təşəkkürümü bildirirəm. Harda yerləşir Vergilər Departamentinin həmin yaxınlığında yerləşir. Özəl endirimlər və özəl geyimlər məhz Senior Store-dadır. Ayaqqabılarıma görə söylədiyim kimi Papatiyam, masazırda yerləşən Papatiya, Papatiyatdan bir xət masazır Instagram səhifəsinə daxil olun. Və orada yeniliklərlə tanış ola biləcəksiniz. Və təbii ki, təşəkkürlərimiz davam edir Layla Mebel evinə. Layla Mebel, məqsədimiz rahatlığınızdır, devizi ilə fəaliyyətə başlayıb. Məqsədləri həqiqətən də müştərilərə zövqlü və keyfiyyətli mebellər təqdim etməkdir. Rahatlıq isə heç bir yerə getmədən, elə heç bir əlavə haqq ödəmədən mağaza daxilində rahat bir şəkildə kredit rəsmiləşdirilməsi və məhsulun ünvanadək pulsuz çatdırılması və quraşdırılması təmin edir. Mağazamızdan keyfiyyətli, zövqlü, yerli və Türkiyə fabriklərinin istehsalı olan yataq, qonaq və yumşaq mebel dəstlərini 24 ayadək kreditlə həmçinin 6 ay müddətinə dək faizsiz kreditlə əldə edə bilərsiniz. Əlavə sifarişlər də təbii ki, qəbul olunur. Əziz müştərilər, məqsəd sizin rahatlığınızdır. Ünvanı belədir, Binəqədi rayonunun 7-ci mikrorayonu Süleyman Sani Axundov küçəsi 31/23, yəni Köhnə Beynəlxalq Universitetin önü. Telefon nömrələri 012-464-6121, 464-6125, mobil nömrələrdən 050-452-3322 nömrəsinə zəng edərək ətraflı məlumat əldə edə bilərsiniz. Saçma və vizajıma görə isə hər zaman olduğu kimi xanım Süleymanovaya dərin minnətdarlığımı bildirirəm. Və irəliyən dəqiqələrdə çox gözəl qonaqlarımız olacaq, amma qonaqlarımız gələnə dək 404-3115 nömrəsinə zəng edərək bizim dostlarımızdan hədiyə qazana bilərsiniz. Odur ki, birbaşa zəng edirsiniz 404-3115 nömrəsinə və hədiyə qazanmaq şansını əldə edirsiniz. Mövzumuz nə dağ kəlin, bilirsən? Ümumiyyətlə, hələ ağa aləli deyildi, ona görə də bəlkə də elə də bir fikri yoxdur. Amma axır vaxtlar yox, elə dədə babadan ailədə tez-tez münaqişələr olurdu. Sadəcə olaraq son zamanlar biraz çoxalı bu münaqişələrin sayı. Səncə nəyə görə ola bilər bu ailə münaqişələrin səbəbi nə ola bilər? Hansı haqlı ola belə deyək? Belə bir söz var, deyir, evdə pişməyib, qonşudan gəlməyib. Evdə valla münaqişə zadı olmayıb, yəni, mən bilmirəm nədən əmələyib. Amma bax, məntiqlə düşünsək, bugün nə barədə münaqişə olsa haqlı olar? Mən elə gəlir ki, bu sosial şəbəkələrə görə, internetə görə, telefona görə. Kərimi deməli, ailəsində bunlar olmamalı da, özüm qəssəsi olsun ki, bu qızlar bilsinlər ki. Ona dəxli yoxdur, onun aidiyyatı yoxdur. Niyə olmasın ki, ola da bilər, xanım işləyə də bilər, hər bir şey ola bilər. Niyə olsun onda? Bilirsən, hər insanın xasiyyəti var da, o telefonu sənə verirlər. Baxır, o telefondan sən necə istifadə edirsən? Bu sosial şəbəkə hər kəs üçün var. Baxır, o sosial şəbəkədə sən kimi axtarırsan? Və nə üçün axırsan? Necə onu istifadə edəcəksən? Bax, yəni yararlanmaq, düzgün yararlanmaq lazımdır sənə. Yəni nəzarətdə saxlayacaqsınız da hər bir etimə. Söhbəti yox, deyir lətfəsi İraq, deyir ki, ruslardan belə bir söz var. İnan, amma ki, yoxla. Aha. Belə, əslində, haradasa haqlı bir şeydir. Haradasa yoxa, haqlıdır. Qonaqlarımızı çağıraq, görək qonaqlarımız nə deyəcək? Deyəcəklər ki, son zamanlar ailələrdə baş verən münaqişələrin səbəbləri məhz budur, yoxsa yox. Təbii ki, fikirlər müxtəlifdir və ümumiyyətlə, ailələr müxtəlif olduğu kimi münaqişələr də müxtəlif növ münaqişələr olur, nələrdən olur. Beləliklə, gəlir qonağımız, psixologumuz Xatirə xanım Səfərova. Xoş gəlmişsiniz. Necəsiniz? Buyurun, əyləşin, sizə bir çay təqdim edəcəm və digər bir qonağımızı təqdim edək mi? Edək mi Günnarə xanım? Ay Günnarə, çağırın mı ikinci qonağımızı da? Ağa Kərim, mən bilirəm də, ona görə deyirəm də, Ağa Kərim deyir ki, elan eləmək istəyir onu. Mən böyük məmuniyyətlə elan eləyərəm, çünki həqiqətən dostum olduğuna görə demirəm, sözün əsr mənasında savadlı, bilikli, bacarıqlı və hər zamanda heç vaxt məğlub olmayan hüquqşünas, gənc olmağına baxmayan, olmağına baxmayaraq, hər zaman lider olan Nura xanım gəlir, Nurlana. Nura xanım, gördünüz necə təqdim elədi, Nura xanım, xoş gəlmişsiniz. Necəsiniz? Xoş gəlmişsiniz, gəlin, əyləşin, haradan istəyirsiniz, əyləşin və 2 dəqiqə biz sizə qəşən çay verəcəm.
Heyf ki, bugün münaqişələrdən danışırıq da sevgidən danışmırıq, məhəbbətdən danışmırıq. Amma əslində sevgi, məhəbbət olan yerdə qısqancılıq olur və münaqişə də bəlkə də bundan görə başlayıram. Xatirə xanım. Ümumiyyətlə, insanın psixologiyası varsa və o gizli bir sandığa bənziyir, əlbəttə ki, hər bir insanın individual bir gizli sandığı var. Əgər sandığın içindəkiləri görmədən özündən bir açar düzəldib, o sandığı açmağa başlayacaqsansa da, ya açılmayacaq və yaxud da sən onu çəkiclə açacaqsansa da, o zaman içindəkiləri oğurluq kimi götürəcəksən haradasa. Yəni, ona görə hər bir insanın dünyasına sahib olmaq üçün, tanımaq üçün sənin əlində alətlər olmalıdır. Sən həmin alətlərlə insanın daxili dünyasına keçib, və orada necə davranmaq lazımdır, onları görmək lazımdır. Alət deyəndə nəyi nəzərdə tuturuq? Psixoloji alətlər. Psixoloji alətlər. Bu günləri Xatirə xanım bizə deyəcək psixoloji alətlər barəsində. Nura xanım, siz necə fikirləşdiniz? Sevgi olan yerdə qısqanclıq olur yoxsa? Sevgi olan yerdə də qısqanclıq olması çox normal haldır, ancaq dərəcəsində və qaydasında. Ümumiyyətlə, mən bir şey nəzərə çatdırmaq istəyirəm ki, əvvəlki illərə nisbətdən sanki il və il insanların ailə münasibətlərində münasibət formaları zəifləyir və bir-birlərinə qarşı anlayış, bir-birlərinə qarşı o xoş tərəfli münasibət göstərmə sanki arxa plana keçir. Bunun da səbəbləri müxtəlif ola bilər. Daha çox üstünlük təşkil edən səbəblərdən biri uyğun insanların izdivac qurmamasıdır. Yəni, dünya görüşü, psixoloji durumu, müxtəlif savadlı olma tərəfləri və s. tərəfləri, yəni mənəvi tərəflərin uyğunsuzluğu da ola bilir, maddi tərəfin uyğunsuzluğu da ola bilir və yaxud da hər hansı bir bayaq siz söhbət etdiyiniz daha çox sosial şəbəkələr üzərində yaranmış problemlər, daha çox kişilərin sosial şəbəkə üzərində düzgün istifadə etməməsi və ailədə qadınların təbii ki, ailədə xanımın buna mənfi bir reaksiyasından əmələ gələn münaqişələr olur. Onda bəlkə mövzuna belə başlayaq. Ümumiyyətlə, bugün ailə quranda gənclər bir-birini necə tanımalıdır? Ümumiyyətlə, baxın, ailə quranda insanlar, bəli, yaxşı ki, bizdə belə bir tendensiya yarandı ki, insanlar sağlıq sığortasından keçirlər ki, ümumiyyətlə, fiziki olaraq orqanik xəstəlikləri yoxdursa da, onlar bir-birindən ailə qurmağa qərar verirlər. Amma bir də xasiyyət tutuşması var. Bəli, və ən önəmli faktor yaddan çıxır. Yəni, psixoloji xarakterlər bir-birinə uyğundur, ya uyğun deyil. Məsələn, introvert insanlar, yəni daxilinə yönəlmiş insanlar daha çox axtarır ekstravert insanları hər zaman. Amma bu barədə məlumat olmadığı üçün introvert introvertlə yola çıxırsa, onlar bir müddətdən sonra darıxırlar və bir-birlərindən çox maraqsız gəlirlər. Yəni, buna görə də psixoloji ölçü vahidi çox önəmlidir. İnsanlar ailə qurduğu zaman mütləq həmin psixoloji testdən keçməlidirlər. Psixoloji test nədən ibarətdir? Yəni, bunlar bir fərd olaraq. Yəni, insan ömür boyu, məsələn, 20 yaşında insan evlənirsə, 20 yaşına qədər artıq onun daxilində müəyyən xarakterlərin daşıyıcısıdır. Yəni, əsəbin, küskünlüyün, günahkarlığın, özünü qınamağın, komplekslərinin daşıyıcısıdır. Və qarşıdakı insan isə onu necə qəbul edəcəyini, yəni onu psixoloji testin əsnasında bilmək olar ki, onların gələcəkdəki uzun 40 illəri davam gətirəcəyimi onların psixoloji durumuna? Xatirə xanım, təklifiniz belədir ki, tanış oldular, psixoloji testdən keçsinlər. Yox, əlbəttə ki, insanın tək şuurunun üstü ilə hərəkət etmir ki, insan şuurunun altı ilə hərəkətlər edir. Çox hərəkətləri, çox qərarları şuuru altı verir. Məsələn, ailə quran insanlar dünyada, məsələn, nə qədər qadın və yaxud da kişi varsa, insan birini seçir ailə qurmaq üçün. Üçündən birdən evlənmir ki, təbii ki, bəzi qaydalar çıxmaq şərti ilə. Yəni ki, üçü ilə birdən evlənmirsən ki, birinlə evlənirsən və seçdiyin zaman onu, məsələn, gözə yarı etmirsən, haradasa simpatiyan olur, haradasa seçimlərin olur, xoşuna gələn tərəflərin olur. Əlbəttə ki, bəzi stereotip ailə qurma şərtlərini demirəm. Məsələn, stereotip ailə qurmalarda nə var? Kişilərin düşüncəsində bu bir proqramdır. Kişi düşüncəsində belə bir proqram var. Evlənəcəyim qız özümdən 10-15 yaş balaca olmalıdır, gənc olmalıdır və çox cavan olmalıdır. Məsələn. Və təəssüf ki, bugün amma ailələr də normal qurulmur. Yəni, ana, ata bəyənir. Və yaxud da bəli, ana bəyənir və deyir ki, mən bəyənmişəm, çox yaxşı qızdır. Amma onun yaxşı qız olub-olmaması, təmiz, təmizkar və yaxud da namus, bunlar hamısı ölçü vahidi deyil. Ölçü vahidi insanın daxili psixoloji durumudur.
çətin tutmasıdır. Ekstrem vəziyyətdə onlar necə çıxacaq vəziyyətdən? Məsələn, onlar tək qalırlar. Hətta bəzi ailələr indi tək qalırlar, misal üçün. Yenə də onların ailəsində söz-söhbət olur, yenə də boşanmalar olur. Əvvəllər deyirdilər ki, məsələn, İnsanlar tək qalmalıdırlar ki, özlərini tanısınlar, tanış olsunlar. Amma çox boşanmaların heç ona dəxli də yoxdur. Məsələn, siz görürsünüz ki, dağılan ailələr tək qalan ailələrdir, amma yenə də dağılırlar. Yəni, mövzu burada ona gedir ki, insanlar mütləq bir-birlərinin psixoloji dünyasından xəbər tutmalıdırlar və o dünya ilə tanış olmamış, onlar yol çıxa bilərlər. Əlbəttə ki, amma qısa yol olacaqdır, qısa səfər olacaqdır həmin yollar. Nurlan xanım, əslində bizdə yaxşı bir metod var idi əvvəllər. İnsanlar nişanlı qalırdılar və nişanlılıq müddətində bir-birlərini tanıyırdılar. Amma bugün nişanı qayıtmış qızı heç bir oğlan almaq istəmir. Yəni, ola bilər. Yəni, bu əgər tanışlıqdırsa, normal qəbul olunmalıdır. Ümumiyyətcə, mən bir söz deyim, bizim insanlarda evliliyə yanaşma prinsipləri hələ bugünə kimdə o mental dəyərlər Xatirə xanımın, yəni sözündə olduğu kimi. Əgər bir xanım təmizkardırsa, ümumiyyətcə, əxlaqlı olmaq hər bir qadının borcudur. Bu meyyar deyil, bu üstünlük deyil. Yəni, hər bir qadının da kişinin də borcudur. Ancaq bu evlilikdə birinci önə gələn tərəf təmizkar olsun qız, bilməm, orada əxlaqlı ev qızı olsun, bu olsun, o olsun, qalan tərəflərə baxmadan oğlan o qızla evlilik qəbul eləyir və s. bu kimi hallar və çox qısa müddətli evliliklər olur. İcraatımızda sonsuz sayda desək ki, çox təəssüf edən boşanma hallarını araşdırarkən görürsən ki, sadəcə kimisə tövsiyəsi ilə ailənin, qeyri bir şəxsən, sırf 2-3 üstünlüyə görə ki, bu xanım evdar xanımdır, bilməm, evdə yaxşı işləri bacarır, yemək pişirir, bununla da söhbətlər məhdudlaşır. Necə tanımalıdır gənclər? Tanımaq, ümumiyyətcə, insanlarda belə bir psixologiya və belə bir ağıllı insan və evliliyə ciddi məsuliyyətlə yanaşan hər bir insan sözün əsli mənasında ən azı özünə 70-80% uyğunluğu, yəni o mənəvi tərəfləri uyğun gələn kişinə və xanımın evlilik qurmaq. Bax, bunlar bir yerdə çalışmırlar, deyək. Haradasa bir yerdə tanış olublar və yaxud da tanış olmalıdır. Bəli, bəli. Bir ana da oğlunu evləndirmək istəyir və yaxud da bir ana qızını ailə qurmağa, ərə vermək istəyir. Necə tanış olsun bunlar? Əgər tanış olmaq üçün... Nə şiş yansın, nə kəbab yansın. Tanışlığın əslində fərqi yoxdur. Bağışlı sözü kəsirəm. Tanışlığın hansı variantla baş verməsini mənim üçün məsələ fərqi yoxdur. Yetər ki, uyğun insanlar bir araya gəlsin. Uyğunluğu işdə məsələn deyək ki, digər qisimlər tanıya bilmir bir-birini. İnsanlar bir-birini tanıması üçün çox ağıllı olmalıdırlar. Bəli, çox ağıllı olmalıdırlar. Çox oxumalıdırlar. Yəni, zəkası savadı və o yüksək zəkalı insanlar zaten uzağı bir ay ərzində ən azı 50% qarşısındakı insanı təyin edə bilər. Bəli, şərt o deyil ki, necə təyin edə bilər? Kimsə bilmirsə, öyrədək. Baxın, bu ailə qurma prinsipi, yəni bu doğuşun davamı deməkdir. Yəni, əgər doğuşun davamıdırsa, buna heyvanlar da bu işlə məşğuldur, yəni insanlar da bu işlə məşğuldur. Amma var ali ailələr, yəni zirvədə dayanan ailələr. Zirvədə dayanan ailələr onlar asanlıqla əldə olunmur. Məndə bir... Xatirə xanım, reklamlara çıxırıq. Mən reklamlardan sonra ümumiyyətlə, tamam başqa bir şəkildə soruşacam. Reklamlar hələ ki, reklamlardan sonra davam edəcəyik. Akəmsa, bitti mi? Deyəcəksiniz dəsturları. Dolmaları püktüm, kələmləri lazım deyil, özəklərindən. Bəzilərini qoyuruq dolmaların altına. Bayaqları günlərə deyir ki, dolmaları niyə görə bəzilərini böyük püktüm? Böyük pükülmüş dolmalar, bax, deyirəm, bunu bir məsləhət kimi verirəm. Dolmaların alt birinci qatını böyük pükün. Ondan sonralarını, bax, belə qəşəyə, balaca-balaca necə lazımdır, özü üçün pükün. İndi qonaq gələndə bəs deməyəcək ki, bu yarısı belədir, yarısı belədir. Yox, altdan od çox olur. Bir də ki, əvvəldən belə eləyirdilər, ne üçün? Deməli, evin kişisi deyirlər, axşam gələr və axşam da evin kişisi üçün ən böyüklərini saxlayardılar, ən yaxşısını saxlayardılar. Qazanın da altı ən dadlı yeridir. Bunun da üstünə, bax, belə qəşəyən sosunu əlavə eləyirəm. Sosu da kərə yağıdır. Pomidor salçasıdır. Pomidorun özündən də istifadə edə bilərsə, heç bir qoxusu yoxdur. Abqora və doşab, bəhməz. Bunu da qəşən, bax, belə qoyduq. Qoyuruq özü üçün az odda yavaş-yavaş pişsin. Bu pişməyində olsun, mən də keçirəm hazırlanmağa cızbızı. Cızbızı hazırlanmağı üçün ağ ciyəri qəşən doğradınız. Ümumiyyətlə, içalatın hamısını qəşən xırda-xırda doğruyursunuz. Ağ ciyəri börtlətdiniz. Börtlədəndən sonra, indi odunu artıq yandırım. Ağciyər qəşən bişir, bişəndən sonra onun üstünə əlavə edirsiniz, soğanı qovurursunuz.
Soğandan sonra əlavə edirik ora ürəyi, böyrəyi, eyni formada doğranılmış. Yaxşı olar ki, sacda qovrasız. İndi bizdə sac şəraiti olmadığına görə, mən məcbur bax belə pişirirəm. Amma çox gözəl olur belə də. Və üzərinə əlavə elədiniz ürəyi, böyrəyi, ən sonda əlavə edirsiniz qaraciyəri və qəşəng bunları bişirirsiniz. Kartofu da qoymuşam sobaya, sobada ayrıca qəşəng o qızarsın. Qızarandan sonra onu da əlavə edəcəm həmin bu cızbızın içərisinə. Ən sonda nazik doğranılmış acı biber, sonra bir də ki xırda doğranılmış pomidor əlavə edəcəm. Bu təbii ki zövqə görədir, əsas dəsturda bu yoxdur. Hətta kartofun özü belə əsas dəsturda yoxdur. Ona görə də bu zövqə görədir artıq. Bir az sarımsaq pürəsi də əlavə edəcəm və servisdə mən keşniş şüyütdən istifadə edəcəm. Lavaşla olsa lap əla. Bu qədər. Xatirə xanımın iki övladı var. Seçim edəndə nəyə fikir verdiniz Xatirə xanım? Mən ümumiyyətlə neytral zonada qalmağı çox sevirəm. Yəni insan özü haqqında danışmaq. Mən nümunə deyiləm ki, insanlara nümunə olum. Və yaxud mən peyğəmbər deyiləm ki, mən nümunə kimi özümü insanlara göstərim. Hər bir insan səhv edə bilər həyatda. Hər bir insan. Yəni, bilirsiniz nəyə görə? İnsana maraqlıdır, Xatirə xanım, yəqin ki, əvvəlinin bu peşənin sahibi idi və artıq bilirdi nə... Təəssüf ki, xeyir. Təəssüf ki, əvvəldən, bəli, narkozu bitirmişdim. Ondan sonra ikinci təhsilim psixologiya oldu. Sadəcə bu mənə çox maraqlı gəldi. Əslində, mən bunun özüm də şahid olmuşam deyənə. Bir bağlıca bu yaxında bir araşdırma da elədim. Təbii ki, bu internetdən araşdırma edim və internetdəki çox vaxt məlumatlara inanmıram. Deməli, kişilər, belə deyək də, xoşları gəlir, çox xoşları gəlir sarışın xanımlardan. Çox kişilərin, yəni yüksək faiz xoşu gəlir sarışın. Qaldı ki, evlənməyə gəlib çatanda onlar qaraşın xanımları seçilir. Çox doğru yanaşdınız. Yəni, bu fikirlə mən razıyam həqiqətən. Bəli, burada razı olmaq bu nədir? Var kütlə psixologiyası. Kütlə psixologiyası nəyi seçirsə, insanlar yenilik eləməkdən qorxurlar. Məsələn, sarışın qadın kişi düşünür ki, yanımda daha gözəl görsənər. Bəli, bəli. Və evləndiyi zaman qısqandığından sarışın yox, qaraşın. Tamamilə razıyam. Daha çox nə? O qara saçlılardı, sonradan gün saçın sarı. Saralıdır, onun sarışın. Yəni, normal, sonra dəyişə bilərik. Aldanıb ona qara saçlı qız almaya. Elə bəri başına sarı saçlı qıza. Bəli, ümumiyyətlə, münasibətlərdən, yəni, sizin dediyiniz kimi şüuraltı çox böyük rol oynayır və insanın istər ailə olsun, istər iş sistemində olsun, ünsiyyətdən keçir. Hər bir mövzu ünsiyyətdən keçir. Yəni, siz məsələn sual verdiniz, çox yaxşı, bəs necə edək, necə tanıyaq həmin insanı? Siz ünsiyyətinə fikir verməlisiniz. Hansı pozisiyadadır? İnsan, qarşınızdakı insan hansı pozisiyadadır? İcazə versəz, mən bu strukturu göstərərəm. Buyurun, Xatirə xanım. Və bizim belə bir üç bıcağımız var. Bu üç bıcağın adı Kartman üç bıcağıdır. Kartman üç bıcağı bizə açır. Ümumiyyətlə, dünyada olan bütün insanlar hansı pozisiyadadırlar? Bütün insanlar üç pozisiyadadırlar. Baxın, siz özünüzdə təyin etməlisiniz ki, siz hansı pozisiyadan çıxış edirsiniz. Məsələn, var kontrol edən insan tipi. Kontrol edən insan tipinin söz predikatları, söz seçimləri ancaq qınama olacaqdır. Flankəsi gördünmü, belə oldu. Flankəsi gördünmü, belə oldu. Deməli, bu kontrol edən tipdir. Kontrol edən tip həmişə qurban axtarır özünə. Kimi öz qurbanına çevirsin. Kontrol edən tipin... Yəni, mən hər zaman haqlıyam. Yəni, yox. Kontrol edən tip hər zaman axtarır ki, kimi qınasın. Özünü gizlətmək üçün qınadığı mövqeyləri axtarır. Məsələn, gördün flankəsin həyat yoldaşı necə oldu? Gördün flankəsin necə oldu? Yəni ki, bu axtarır qurban. Qurbanı ona görə axtarır ki, onun üzərində özünü sübut eləsin. Natamamlıq kompleksini qurbanın üzərində sübut eləsin. Kontrol edənin predikatlarını eşitdiyiniz zaman, məsələn, kimisə qınayırsa, bilin ki, sizi də qınayacaqdır həmin insan. Bilin ki, başqa bir mühitə düşdüyü zaman sizi də qınayacaqdır orada. Və çıxırıq yuxarı istiqamətə, bu qurbandır. Qurban isə heç kimi axtarmır. Qurban elə özü qurbandır. Bütün gün özünü qınayır, bütün gün deyir ki, yəni, tale belə gətirdi, mən bütün həyatda bədbəx hadisələr mənim üzərimdə qurulubdur. Yəni, drama yaradır özünə və qurduğu dramanın rolünü oynayır. Və bu rolda qurban hər zaman kontrol edənin tələsinə düşür.
Məsələn, qurbanı siz balaca bir model çəkəcəm. Pitaçok kimi düşünün. Winnie Pooh'a yəqin ki baxmışsınız. Bəli, bəli. Pitaçok orada Winnie Pooh'un, Winnie Pooh kontrol edəndir. Winnie Pooh özü seçir ətrafında kim dayanmalıdır. Və qurban həmin xronofagın qurbanı olur. Yəni ki, zamanını oğurlayanın qurbanı olur. Aha. Pitaçok ona deyə bilmir ki, yox, mən istəmirəm ora getməyi, krolikin evinə getmək istəmirəm və yaxud da nəsə, gəl havada gəzək deyə bilmir. Aha. Təklif verə bilmir. Qurban üçün təkliflər nədir? Onu da həzm edir, yeyir. Və var xilaskar insan. Aha. Xilaskar insan isə həmişə qurbanı və kontrol edəni yuxarıdan izləyir. Yəni, haradasa tanrılıq iddiası belə götürək. Yəni, xilaskar insan özünü nümunəvi bir şəxsiyyət kimi hesab edir. Və hesab edir ki, bütün hadisələrin ən düzünü edən xilaskardır. Və ona görə də bunun qərarı, yəni qurbana da kontrol edənə də keçməlidir. Əgər, məsələn, siz bu üç bıçağı düşmüşsünüzsə, onu bilməlisiniz, təyin etməlisiniz. Məsələn, götürək bir ailə modeli. Ailə modelində, məsələn, qadın bütün günü kontrol edəndir. Məsələn, yoldaşına, həyat yoldaşına, həyat yoldaşı evə gəlirsə, deyir ki, yəni, yenə gec gəldin, yenə də mənə zaman ayırmırsan, yenə də uşaqlara zaman ayırmırsan, bizə vaxtın həmişə azdır, həmişə dostlarınlandır. Yəni, bu kontrol edən qadındır. Aha. Əgər qurban özünü müdafiə etmədən və yaxud da müdafiə etmək, o deyim, bəsdir, bu müdafiə deyil, bəsdir, başım getdi səsindən, yəni səsin başıma düşdü, bəsdir, deyindin, nə qədər deyinirsən və yaxud da kontrol edən, gördün, sən filankəs kimi mənə gül almadın. Ola bilər, kontrol edən bütün günü film izləyir, seriallara baxır, orada bütün gün həyat yoldaşı gül alıb gətirir, amma özünün yaratdığı illüziyada öz həyat yoldaşı gül almırsa, artıq o kontrol edəni, yəni həyat yoldaşını qurbana çevirir. Və qurban isə burdan çıxmaq üçün, bu vəziyyətdən çıxmaq üçün xilaskar axtarır. Xilaskar ola bilər, məsələn, atasına müraciət etsin, anasına müraciət etsin, kiməsə müraciət etsin və psixologa müraciət etsin. Aha. Əgər xilaskar bütün situasiyanı öz üzərinə alırsa, o zaman xilaskar qurbana çevrilir. Baxın, məsələn, xilaskar ola bilsin ana, qaynana, aha, belə götürək. Və məsələn, şikayət edir. Həyat yoldaşı qurban şikayət edir anasına ki, aha, bu qız məni bezdirib, nə qədər olar bu evdə, bütün günü söz söhbətlər. Və xilaskar deyir ki, narahat olma, mən özüm həll eləyəcəm. Vəziyyəti üzərinə aldı. Qurban neynədir? Rahatlaşdı. Aha. Anasına həval etdi axı bunu. Aha. Və özü rahatlaşdı. Situasiyanı bıraxdı. Xilaskar isə həmişə qurban olur. Niyə? Çünki xilaskar bu işə qarışanda özü qurban olacaqdır və günahkar olacaqdır. Həqiqətən çünki həmişə elə olur. Çünki bu situasiyanı idarə edə bilməz. Bəli, və burada isə, burada sistem nədir? Sistemdə xilaskar çox yaxşı funksiyadır əslində. Xilaskar kömək edə bilər. Amma xilaskar deyir ki, siz daşıya bilmirsiniz yükünüzü, verin mənə, mən daşıyaram deyərsə, o zaman özü qurban olacaqdır. Yəni, günahkar olacaqdır. Bu situasiyada nə etməlidir? Məsələn, xilaskar nə edə bilər? Ola bilər, qurbana desin ki, məsələn, sən nə düşünürsən bu barədə? Səncə evə tez gəlməyin yaxşı olar və yaxud da gec gəlmə və yaxud da səbəbi nədir evə gec gəlməyinin və yaxud da yəni araşdırma apararsa və yaxud da kontrol edənə müraciət edə bilər ki, səni nə narahat edir ki, sən bütün günü onu izləyirsən, sənin sıxıntıların nədir? Yəni, bu baxımdan çıxış edərsə, bu üç bucaqdan çıxış yolu var. Əgər desə ki, sən səhvsən, sən belə eləyirsən və yaxud da buna desə ki, can balam, yazıq balam, bütün günü nələrə dözürsən sən, o zaman burada ancaq boşanma olacaqdır. Hər şey yığılır yenə anaların boynuna. Və buna görə də bu üç bucaqdan çıxış yolu ancaq siyasi və söz aikidosunu bilməklə çıxmaq olar. Aha, bu nədir? İndi irəliyində qələrdə öyrənəcək. Amma normalda bir qadın kişini kontrol etməlidir, yoxsa yox? Normalda əgər kişi ailədə o inam, etibar və hər şey qaydasında tənzimləyə bilirsə, qadının kontrol etməsindən gərək qalmır. Normal düşüncəli qadından gedir söhbət. Məsələn, kişi dostları ilə gedir, ailəyə vaxtları bilmir. Bu çox, yox, bilirsiniz necə? Bu gün, yəni, normalda bütün ailələrdə olan problemdir. Olan problemdir. Ancaq kişi başa düşməlidir ki, o ailə başçısı olduğu kimi, yəni evə aid öhdəlik və məsuliyyətlərini dərk etməlidir. Mütləq deyil ki, gününün bütün vaxtını işdə və ailəsi ilə keçsin və yaxud da işdən çıxdı ancaq dostlarına sərf etsin. O zamanını ona əziz olan başda ailəsi, bütün insanlar arasında gözəl bölüşdürməyi bacarmalıdır. Siz xilaskar kimi danışırsınız. Gözəl bölüşdürməyi bacarmalıdır. Siz xilaskar kimi danışırsınız. Mən humanist insanımdır. Çalışıram. Bizim insanlar, bilirsiniz, siz dediyiniz kütlə psixologiyası var və əksəriyyətin yanaşma tərzi var. Biz onlara hətta başqa bir metodla yanaşsaq belə, onu qəbul etməyəcək. Problemlərin həlli yolu
Artıq insan bütün o dəyər verdiyi insanları ailəsini kölgədə saxlamamaq şərtinə. Zamanı da ölçülür. Kontrol eləməlidir xanımlar. Onda Xadirə xanım deyəcək 100 faiz. Kontrol eləməlidir. Mən sizə, yox, mən belə deyim. Kontrol etmək cavab deyil. Aha. Və kontrol etsəz də istədiyiniz nəticəni əldə edə bilməyəcəksiniz. Bilməyəcəksiniz. Bu işə yaramayacaq. Daha məntiqli yollar var. Aha, məsələn. Daha məntiqli yollar. Məsələn, qadın bütün günü kişini güdürsə və bütün günü kişini qısqanırsa, birinci mesajı verir. Məndən gözəl ətrafında qızlar var. Bəli, güvənsizdir. Bəli, bu mesajı kişiyə vermək olmaz. Əgər siz bu mesajı verdinizsə, siz uduzdunuz. Birinci. İkinci hissədə isə kontrolun əvəzinə özünü dərk etməlidir insan. Çünki insanın daxili dünyası bir əgər qısqanma ilə başlayırsa münasibətlərə, yəni aşırı qısqançılıq burada söhbət ondan gedirsə, o zaman insan özünü zindana salır. İnsan artıq öz dünyasını yox, seçdiyi insanın dünyasını yaşamağa başlayır. Bu isə o deməkdir ki, mən yoxam, sadəcə sən varsan. Yəni, mənim dünyam yoxdur, sadəcə sənin dünyam var. Və belə bir halda kişiyə qadın maraqsız olur. Yəni, o qadın maraqsız olduğuna görə başqa maraqlı açılmayan sandıqlara yəni, müraciət etmək istəyir ki, görəsən necə qadınlar var ətrafında. Yəni, bunlar hamısı texnologiyaları var. Çox güclü texnologiyaları var. Məsələn, kişilərlə davranmağın yollarının sirləri var. Aha. Məsələn, çox üzr istəyirəm, yəni bunun... Pis mənada da yozmaq olar, yəni özünüz necə istəyirsiniz bunu düşünə bilərsiniz, hər bir beynin məntiqi qavraması var. Ola bilər, işdən gəlmişsiniz özün evə, işdən gələndə məsələn nərgiz gülü. Özünüzə gül alın, gətirin evə, masanızın üstünə qoyun. Xatirə xanım, bax, evdə dava düşdü. İndi gəl bu kişi sizi, bu tələki bunu mən almışam, kimsə verməyəm. Siz özünüz bilirsiniz və sizin vicdanınız bilir ki, bu gülü siz özünüz almışsınız. Amma məlumat vermirsiniz kişiyə. Və hər gün masanızı həmin gülünlə bəzin. Və bir gün soruşacaq. Bir gün soruşacaq ki, bu gül haradandı? Və siz deyin ki, düzünü deyin. Özümə almışam, gülü özümə almışam. Amma onu elə tərzdə deyin ki, inandırıcı çıxmasın. Vallahi xatırı, hamı qırğın salırsınız. Bunu heç kim eləməsin, vallahi qırğın düşər. Çünki bizim kişilər daha çox qısqanc olurlar və etibarsızlıq xanımlara daha çoxdur bugünkü kişilərdə. Bunu gərək qəbul edək. Əgər insan... Hə, orada görə necə təsdiqləyir. Kişilər, bilirsiniz, bizim kişilərdə çox özünə güvən var. Çox özünə güvən hissi var. Onun ağlına gəlməz, o düşünməz ki, onun qadını... Amma vacib deyil ki, biz onu gülən eləyək. Başqa bir şey, məsələn. Məsələn, başqa texnika nədir? Siz ona bütün günü zəng eləyirsiniz, bütün günü mesaj yazırsınız. Bütün günü. Baxın, siz ona hər gün göstərirsiniz ki, mən varam, mən varam və mən əl çatan qadınam artıq. Yəni, mən sənin həyatındayım. Və o zaman siz maraqsız bir insana çevrilirsiniz. Və yaxud da siz 3 səhifə məktub yazırsınız kişiyə. O sizə bir kəlmə mesaj yazır. Və bu qadını daha da qıcıqlandırır. Siz bir az başlayın birinci səhvlərinizi düzətməyə. Mesajlarınızı azaldın. Yəni, ümumiyyətcə gün ərzində 3 dəfə yazırdısa mesaj, başlayın bir dəfə yazmağa. Və belə-belə siz öz dünyanızı yaradın. Və həmin insan görsün ki, yəni həyat yoldaşınız görsün ki, siz özünə məxsus, öz ideyası olan, öz dünyası olan bir qadınsınız. Və o zaman siz... Yəni, gizli bir dünya yaradırsınız özünüzdə ki, bu kişiyə maraqlı gəlir. İşləyən qadın daha çox diqqət toplaya bilir həyat yoldaşını, yoxsa Sevdar xanım? O çox, bilirsiniz, işləyən qadın əlbəttə ki, işləyən qadın. Amma burada bir nüans var. Yəni, bunun ölçü vahidi deyil ki, ölçü vahidi deyil. Yəni, işləyən qadın daha yaxşı həyat yoldaşını ailədə saxlaya bilir. Daha yaxşı psixoloji bir metodlar istifadə edərək. Yəni, o qısqandırmaq, sözün yaxşı mənasında qısqandırmaqdır, diqqətini cəlb etməkdir, baxımlı olmaqdır. Axı, bunların hamısı işləyən qadınlardır. Nəyə ki, ev qadınları da var ki... Daha çox üstünü təşkil edir işgüzar xanımlardır, nəyə ki, evdar xanımlardır. Bugün 10 evdar xanımdan biri özünə baxımlıdır. Təbii, təbii. Amma burada bir metod var. Məsələn, baxır sizin rolunuz nədir kişinin üzərində? Məsələn, siz ana faktorundan çıxış edirsinizsə, yemək edinmi, üstünü qalın giyindinmi? Yəni, bu kimi faktorlardan istifadə edirsinizsə, siz uşaq böyüdürsünüz, uşaq tərbiyə edirsiniz. Və bu uşağın tərbiyəsi sizə baha başa gələcək. Çünki o ərköyün uşaq ola bilər. Nə edəcəksə, deyəcək, düz edirəm mən kişiyəm.
Yəni ərköyün uşağı. Onu bəli, biz böyüyəndə biraz səfliklərə yol veririk. Çünki kişi qadın söhbəti qoyuruq. Günləri xam yaxşı bir şeydir. Deyir ki, bəlkə kişiyə deyir mesaj yazmadım. Deyirsiniz ki, gündə bir dəfə yazdım. Mən də gündə bir dəfə yazdım, çıxdı getdi. O sizin qorxularınızdır artıq. Siz öz qorxularınızın üzərində işləməlisiniz. Ümumiyyətcə bu məsələlərdə Xatir xanım danışırsınız, dinləyirəm. Sözlərinizin təbii ki, əksəriyyətini razıyam. Ancaq hər şeydə qadının üzərinə gətirmək doğru deyil. Amma məsələnin çoxu qadınların çiynindədir. Gəlin bunu etiraf edirəm. Nəyə görə deyirəm? Yəni orada bütün məsələlərdə qadın günahkardır. Belə eləməsə belə olmazdı. Axı kişilər özü də bilirsiniz, düşüncə yanaşmadan çox şeydir. Biri var ki, məsələn, diqqəti bezdirici kimi qəbul edir kişi. Var ki, hansısa o siz dediyiniz o tərbiyə üsulu kimi yemisənmi, geyimisənmi, nəyin. Bunu çox xoş qəbul edən kişi də var ki, yəni mənim xanımım bu qədər özünə müəyyən müddətə qədər. Aydın məsələdir. Ümumiyyətlə bizim neçə il? Məsələn, ailə quranda neçə il? 3 il, 3 il. Sizin ən yağ bal müddətinizdir. 3 il. 3 ildən sonra avtomatik forma dəyişir. Avtomatik olursunuz qohum. Qohum olursunuz artıq 3 ildən sonra. Aha. Doğmalaşmış qohum olursunuz. Doğmalaşmış qohumda siz münasibətlər sizə qəribə gəlir. Elə bilirsiniz ki, sevmir sizi, elə bilirsiniz ki, sizdən soyuyub. Və siz başlayırsınız qısqançlığın artımına keçməyə. Ona görə də 3 ildən 5 ilə qədər ki, müddət ən təhlükəli müddətdir. 3-dən 5-ə kimi? Bəli, 3-dən 5-ə kimi. 5-i keçsin, keçir. 5-i keçdinizsə artıq siz... 5-dən sonra qorxusu yoxdur qızlar. Və burada çox gözəl vurğuladı. Çox sağ olun, Günay xanım, o mövzuya toxunduğunuz üçün. Bir də 14-ü deyin, yuxarıdan maraqlananlar var. Mən sizə indi bir məqamı açıqlayayım. Nəyə görə qadınların üzərinə düşür idarə etmə? Kişini, yəni uşağı dünyaya gətirmək kimin üzərinə düşübdür? Qadının üzərinə. Niyə kişinin üzərinə düşməyib? Ona görə ki, kişinin belə funksiyaları yoxdur. Məsələn, qadın maşını idarə edəndə daha ehtiyatlı idarə edir, nəinki kişi. Və yaxud da bir düşünün, kişi gedib stomatoloqa, diş kabinetinə. Orada ancaq həkimindən başqa heç nəyi görməyəcək. Amma düşünün, qadın diş həkiminə gedib. Mesistranın əynindəki paltara qədər, ayaqqabıya qədər, kalqutkasının hansı rəngdə olduğuna qədər nüanslara fikir verəcəkdir. Çünki qadının beynində analitik zona 13-ə qədərdir, kişinin beynində analitik zona 7-ə qədərdir. Yəni, qadının üzərinə tərbiyə etmə... Gedin, hep buradan gedin. Bizə gör necə qanlı-qanlı baxırlar. Yəni, kişi, əslində bütün kişilər bizim uşaqlarımızdır. Bütün kişilər. Yəni, niyə? Çünki kişi psixologiyası, hətta siz bunu fiziyoloji da görə bilərsiniz. Məsələn, o... Reklam. Reklamdan sonra davam edəcək qaldığımız yerdə. Dolmamız bişir. Dolma Əsəl o dolma mahnısıdır ya. Dolma mahnısıdır. Deməli, dolma bişir. Gəlin, mən dəsturları bir də təkrar eləyim. Elə bax, bu şirin dolmadan başlayıram. Şirin dolmanın hazırlanması üçün götürürsünüz dana ətini, mal ətini və yaxud qoyun ətini. Fərqi yoxdur, bu artıq zövqə aiddir. Və onu ət maşından keçirdirsiniz. Oraya ət maşından keçirilmiş soğanı əlavə edirsiniz, bunları qəşən qarışdırırsınız. Sonra duz, istiot və yumru düyünü əlavə edirsiniz. Yenidən bunu yaxşıca yoğurursunuz. Yoğrulmuş ət qalır bir kənarda və kələmin özə hissəsini dairəvi formada kəsirsiniz. Kəsilmiş hissə qaynayan suya üzə aşağı olmaqla qoyursunuz və bunu qəşən bişirirsiniz. Bişdikcə yarpaqlar ayrılır və bunu da deyim ki, borçluq kələm bərk, dolmalıq kələm boş və yüngür kələmdir. Kələmləri, yarpaqları ayrıldı. Bunları qəşən ayırdınız və özəy hissəsini, orada bax belə ağ damar kimi olur. Onu bir balaca nazikləşdirirsiniz və həmin o kələmin içərisinə ət qoyursunuz. Ətin üstünə bir dənə albuxara, bir dənə şabalıt və ortaya da bir dənə qənd qoyursunuz, qəşən onu bükürsünüz. Bükülmüş kələmləri yığırsınız qazanın içərisinə. Məsləhət görürəm ki, qazanın alt hissəsinə kələmin o artıqları var ki, yəni özəyin kəsilmişi, lap orta hissədir ki, hansı ki ona heç bir əti qoyub dolma bükmək olmaz. Bax, bunları doğrayıb altdan yığın ki, dolmanı yandırmasın. İlk qatı biraz böyük dolmalar eləyin, ondan sonrasında qəşən balaca dolmalar bükün və hər üç qatdan bir, hər iki qatdan bir, hər bir qatdan bir necə ürəyiniz deyir. Heyvaları qəşən doğrayırsınız, yığırsınız. Ən sonda da bir dənə boş qab və sosunu əlavə edirsiniz. Sosu isə deməli, abqora, kərə yağı, bəhməz və pomidor salçası qarışığından ibarətdir. Bunu qəşən qarışdırırsınız, əlavə edirsiniz yeməyin üstünə və qəşən bunu qoyursunuz, az xotda özü üçün yavaş-yavaş bişsin. Təxminən 45-50 dəqiqəyə orta xotda, orta odda qəşən bişir, hazırlanır.
Cızbız. Cızbızımız bax oradadır. Cızbızın hazırlanmağı üçün götürdünüz. Quyruğu, quyruğu qəşəng noxud boyda və yaxud şabalıd boyda necə istəyir qəşəng doğruyursunuz. Onu sacda, sacda əl olar. Yoxdursa elə bax mənim kimi tasta da eləyə bilərsiniz və yaxud tavada da eləyə bilərsiniz, dərin tavada. Qəşəng onu bişirirsiniz. Bişirdikdən sonra onu qəşəng üzərinə duz əlavə edirsən. Duz əlavə edəndən sonra isə onu qəşəng yağının çıxmağını gözləyirsən. Yağı çıxır və yağı çıxandan sonra da onu yığırsan cızdağları, üzərinə duz səpib onu ayrıca nuş edirsən. Bu artıq cızbıza aidiyyatı yoxdur bunun. Bəli, çox qəşəng olur o. Və quyruğun da üstündən əlavə edirsən həmin o yağın üstünə. Xırda doğranmış, kvadrat doğranmış ağciyəri. Ağciyəri də əlavə edib qəşəng bunu pörtlədirsən, təmiz bişir. Bişəndən sonra ağciyərləri çəkirsən kənara, orta boşluğa əlavə edirsən ürəyi, böyrəyi və qəşəng bunu pörtlədirsən, bişirirsən. Ürək, böyrək də yarı bişəndən sonra bunu çəkirsən kənara, qaraciyəri əlavə edirsən və bu müddətdə də kartofları kvadrat doğrayıb, qəşəng yağlayıb, qoyursan ya sobaya, ya da ki, adicə tavada qəşəng qızardırsan. Ayrıca qızartsaz əl olur. Həmin qızarmış kartofları da əlavə edirsiniz iç çalatın üstünə, qəşəng duzunu, istiotunu vurursunuz, qarışdırırsınız, bir də ki, zövqə görə necə ki, mən bu günə əlavə elədim. Biraz pomidor doğradım, biraz da acı biber əlavə elədim. Bax, belə qəşəng qarışdırdım və cızbız da artıq, bax, buradadır. Üzərinə də ki, zövqə görə bir balaca keşniş əlavə elədim. Nuş olsun. Akər Mustafa və dostlarımızdan danışırıq. Baş sponsorumuz olan Möcüzə Kərə Ləzzətli günə baxan və qarğıdalı yağlarda dər minnətdarımızı bildirik. Hər zaman söylədiyim kimi möcüzəvi bir şəkildə kərə ləzzətini, kərə qoxusunu duyursunuz. Amma eyni anda duru yağdan istifadə etmə şansını yaradan sizə yeganə yağlar, bax bu yağlardır. Mədə də köp və qıcqırma halları baş vermir və ən əsas odur ki, möcüzə yağlarında xolesterin sıfıra bərabərdir. A və Y vitamini ilə isə zəngindir. Təşəkkürlər Azər Süd xamalarına, 100% təbii inək südündən hazırlanmış Azər Süd xamaları çörəyin üzərinə çəkilərək, demək ki, üstündən bal və yaxud da mürəbbənin şirəsini qəşəng əlavə edirsiniz. Həqiqətən səhər yeməklərini bir başqa eləyir Azər Süd xamaları. İstənilən növ salatlarda, özəlliklə meyvə salatlarında çox fərqli və çox dadlı olur şirniyyatların hazırlanmasında və ən əsası odur ki, süfrələrinizin şahı olmağa layiqdir Azər Süd xamaları. 200 qramlıq və 350 qramlıq qablaşdırmada da saxlama müddəti cəmi cümlətən 14 gündür. Təşəkkürlər Azər Süd. Təşəkkürlər Happy Home mağazalar şəbəkəsinə. Hər zaman olduğu kimi ən gözəl yenilikləri və ən son dəb istər rəng baxımından, istər gözəllik baxımından məhz Happy Home mağazalar şəbəkəsinədir. Happy Home mağazalar şəbəkəsi Bakı Şəhər Sədarlıq Ticarət Mərkəzi Şirniyyat Korpusu 16-17-18 Gəncə Şəhər Şahsmağı Xatay Prospekti 70 Əndos 102 Göranda isə Göran Ticarət Mərkəzindədir. Bu məhsulları əldə edin. Məmnun qalacaqsınız. Təmiz farfırdan hazırlanıb, geniş çeşidli yemək və çay dəstələri, boş qabları, süfrənizi bəzəməklə yanaşı, istəyə soyuğa davamlılığı ilə, sol minə rəng tonları ilə, uzun ömürlüyü ilə hər zaman fərqlənir. Təşəkkürlər, Happy Home. Təşəkkürlər, Kera Colors, keratin tərkibli spansaç boyaları. Ekranda gördüyünüz nömrələrə zəng edirsiniz, soruşuruz ki, evinizin ən yaxın satış nöqtəsi haradadır, onları da söylüyürlər, siz də gedib alırsınız təbii ki. Düz, hamar, parlaq saçlara sahib olmaq istəyən xanımların ən doğru seçimi məhz Kera Colors-ı. Təşəkkürlər Kera Colors. 100 milli profesional saç boyası saçda çox uzun müddət qalır və ən əsası odur ki, rəng tonları çox gözəldir və o bəzən olur ki, rəngləri qorursunuz, görürsünüz içərisində biraz daha qırmızılıq olur. Bu şeylər olmur Kera Colors-da. Alın, siz də razılardan qalın. Higienik sertifikatlıdır, heç bir qıcıqlanma vermir baş dərisində. Təşəkkürlər Layla Mebel mağazalarına. Layla Mebel mağazalarında əsas məqsəd nədir? Təbii ki, siz müştərilərin rahatlığıdır. Layla Mebel mağazasında, demək, məqsədimiz rahatlığınızdır. Devizi ilə fəaliyyətə başlayan Layla Mebel mağazasında məqsəd müştərilərə zövqlü və keyfiyyətli mebelləri təqdim etməkdir. Rahatlıq isə heç bir yerdə getmədən, heç bir əlavə xidmət haqqı ödəmədən mağaza daxilində çox rahat bir şəkildə kredit rəsmiləşdirilməsi və məhsulun ünvanıdək pulsuz çatdırılması və quraşdırılmasıdır. Mağazada keyfiyyətli, zövqlü, yerli və Türkiyə fabriklərinin istehsalı olan yataq, qonaq və yumuşaq mebel dəstlərini 24 ayadək kreditlə, həmçinin 6 ay müddətinə dək faizsiz kreditlə əldə edə bilərsiniz. Əlavə sifarişlər də təbii ki, qəbul olunur. Əziz müştərilər, məqsədimiz sizin rahatlığınızdır. Ünvan belədir, Binəqədi rayonu 7-ci mikrorayon, Süleyman Sani Axundov küçəsi 31/23 köyünə Beynəlxalq Universitetin önü. Əlaqə nömrələri 012-464-61-24, 464-61-25, 050-452-33-22 nömrələrlə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər, Layla Mebel.
Və qonaqlarımızı bəri başdan təşəkkür edirəm. Çünki mövzu o qədər belə maraqlıdır ki, və qızğın müzakirə gedir, sonra görürsünüz ki, təşəkkür edə bilmirəm. Əvvəlcədən dərmin atamı bildirəm gəldiyiniz üçün. Və son olaraq bir toxunaq orada ki, Xatirə xanım, son zamanlar ailədə münaqişələr nəyin üzərində olur? Müxtəlif növ ola bilər. Daha çox, yəni sən niyə mənə zaman ayırmadın, sən niyə dostlarına zaman ayırdın, mənə zaman ayırmadın. Mən müraciətlər əsasında bilmək istəyirəm ki, daha çox nəyə dəyərdir? Ən çox xəyanətlər, ən çox. Çox hala xəyanətlər. Bəli, və xəyanət deməyək, mən onu xəyanət adlandırmıram. Mən onu oyun adlandırıram, kişi oyunu adlandırıram burada. Əslində, o xəyanət etdiyi insan, yəni qadına xəyanət edilirsə, hansı cins növündən xəyanət edilir? Kişi cinsi, kişi cinsindən olunmur ki, qadın cinsindən xəyanət olunur da. Yəni, o qadın cinsinin 3 dənə buynuzu və yaxud da 3 dənə əli yoxdur ki, sənə xəyanət etsin. Yəni, həmin qadın da sənin cinsindəndir. Deməli, sən başlayırsan müqayisəyə. O qadın niyə mənə görə həmin qadınla xəyanət olunubdur? Deməli, səndə çatışmayan bütün xüsusiyyətləri həmin qadında tapmağa başlayır insan. Və ona görə də bu oyunda, yəni bu oyuna keçir. Əgər qadın xəyanəti gördüsə də, əgər xəyanəti açacaqsa həyat yoldaşına, bu ailədən söhbət gedir. Məsələn, xəyanəti gördü evdə. Birinci reaksiya nə olacaq? Qışqırma, bağırma, göstərmə, sən niyə mənə bunu edirsən? Bir aydan sonra münasibətlər davam edir. Bu o deməkdir ki, ikinci xəyanətə hazır olun. Bəli, çünki xəyanəti gördünsə, sən orada ya ayrıl get, ya da ki, məntiqlə həmin oyunda sən göstər ki, bəli, seçdiyin qadının bütün keyfiyyətləri məndən aşağıdır. Mən ondan üstəyəm. Onun bütün keyfiyyətləri, bütün xüsusiyyətləri məndən aşağıdır. Bəlkə qadınlar bu baxımdan özlərini kişiyə təqdim edə bilmirlər. Bəli, intriqa yarada bilmirlər. Bəli, intriqa yarada bilmirlər. Məsələn, qadın kişiyə mesaj yazanda gündəlik olur, həyat yoldaşına. Mesajlardan biri çoxsu bu hissədən ibarətdir. Haradasan, nə edirsən? Bəli, çox qısa, haradasan. Haradasan, nə edirsən? Yəni, daha yaxşı, maraqlı ola bilər ki, məsələn, kişinin beynində intriqa yaratmaq. Qadın yaza bilər, səncə mən evdə neynəmişəm, məsələn. Sən divanı da çəkə bilərsən hansısa tərəfə, sən şəkil də çəkə bilərsən evdə, sən yemək də hazırlaya bilərsən dadda. Bu mesajlar amma mən şəxsən bir bəlkə ona normal baxmaram. Bax, o yazıya, bax sizin dediyiniz həmin o yazılara. Bəs haradasan, nə edirsən? Şəxsən, bax, o mənə elə bir şeylisi, səncə mən evdə neynirəm? Aha, siz niyə pis düşünürsünüz? Mən özümdən çıxaram. Siz niyə pis düşünürsünüz? Siz niyə pis düşünürsünüz ki? Niyə sən eləyirsiniz? Güvənmirsiniz həyat yoldaşınıza? Niyə pis düşünürsünüz? Var, elə söhbət yox. Amma ki, səncə mən evdə neyinə? Akərin götürüb yazacaq ki, çox üzr istəyirəm. Yazacaq ki, cəhənnə mən eləyirsən elə də. Ümumiyyətcə, xarakterlər zövqlə müxtəlif olduğuna görə siz dediyiniz yanaşmaya da, yəni insanlar istər kişi, istər qadın tərəfindən seçim olunmalıdır. Sadəcə olaraq kişi də qadın da bir-birinə daim maraqlı olmağı bacarmalıdır. Yəni, xəyanət etmək cəmiyyətdə belə formalaşıb ki, kişi üçün keçərlidir, qadın üçün təbii ki, qəbul olunmaz bir halda. Ona görə də qadın daim... Nə kişi üçün, nə qadın keçərli bir şey deyil. Yəni, bizim cəmiyyətdə belə bir şey kişidir. Duraxan, sizə ən çox nəyənə bağlı müraciət edirlər? Daha çox xəyanət, sosial şəbəkələr üzərindən yaranmış problemlər və kişinin diqqətsizliyi. Sosial şəbəkələr üzərindən yaranmış problemlər nə ilə alaqadır olur? Problemlər bir növ xəyanətlə bağlı məsələlərdir. Yəni, sosial şəbəkələr daha çox xəyanət edir. Deməli, kişilərin baxırsınız, yoxluyursunuz, Facebook-u varsa, Instagram-u varsa, nə bir madna klasiki varsa gönlərdən, hamısı yoxlayın. Yoxlamaq bilirsiniz necə, Səma xanım? Ümumiyyətcə, onu yoxlasan belə kişi əgər haradasa nəyəsə etmək istəyirsə, o elə bir variantda eləyəcək səninlə heç xəbər. Ən ağıllı qadın belə onu duymaya bilər. Eyni demək, yuxarıdakı bir ağıllı xanımı zirir ki, mən parolina qədər bilirəm onu. Yaxşı eləyirsən, bəlkə üçdən açıb, heç nə xəbərim var. Birini parolunu verib sənin üçün rahatlayırsan Hətta elə kişilər var ki, qadının o sosial şəbəkənin bütün parollarını bildiyi halda öz xanımına və yaxud nişanlısı və yaxud da münasibətdə olduğu xanıma özünə aid parolu vermək istəmir. O dərəcədə münasibətlər də var. Çox maraqlıdır. Bu yaxınlarda, ümumiyyətlə, iş qadınlarından gedir söhbət. Bir xanım mənə dedi ki, məsələn, deyək ki, əgər bir nəfərin işdə çox zəngi olursa, iki telefon götürməyə psixologlar ona məsləhət görüb ki, iki telefon olsun, biri işdə olsun, işdən çıxdın, bunu at, daxilə deyirik de, biz daxilə at, çıx, get evə. Deməli, bu telefonda nə istəsən, ola bilər Gülnara xanım. Amma evə apardığın telefon nömrəsini heç kimə vermirsən, bu çox sakitlik olur. Bəli, yəni ağıllı kişilər də var.
psixologla məsləhətləşən kişilər də var, hansı ki bu sferada. Qırğın qalxacaq bugün hamının evində. Amma mən sizə deyim ki, hətta heyvanlar aləmində belə kişi, yəni erkək-dişi münasibətlərində də çox mesajlar öyrənmək olar, çox mesajlar görmək olar. Məsələn, dişi ilan özünə partnyor seçəndə, yəni o birbaşa seçmir partnyorunu. İki erkək ilan bir-birindən dalaşırlar. Hansının kürəyi yerə dəyərsə, onu seçmir. Kürəyi yerə dəyməyəni seçir. Yəni, dişi ilan güc axtarır. Hətta dişi ilan güc axtarır və gücə sığınmaq istəyir. Afrika qəbilələrində də varmış. Elə dedilər mənim hayvan. Ən güclü qadın belə hər zaman həyatında güclü və liderlik prinsipini yaşayan kişini görmək istəyir. Bəli, və hətta qadınlar, yəni hətta pavuklarda, hörümçəklərdə, pavuk hörümçəkdir də, hörümçəklərdə çox qəribə bir onlarda partnyor seçimi var. Məsələn, erkək partnyor özü üçün hədiyə hazırlayır, öz torundan. Çox, yəni upakovka edir o toru ilə, məsələn, quru milçək və yaxud da kəpənə, qurt və yaxud da nəsə. Və o hədiyəni upakovka edir, yəni hədiyə şəklinə salır, ayaqların arasına alaraq dişi erkəyin yanına aparır. Və dişi erkək onu açır və bu isə gözləyir ki, yəni dişi erkək açır və hədiyəyə baxır. Əgər milçəyin qanadı yoxdursa, hədiyəni qəbul etmir. Və erkək, yəni erkək pavuk o yenidən upakovka edir və o qadını, dişi pavuku axtarır ki, hansı ki o naivn olacaq. Yəni, belə deyək, biraz sap olacaqdır və onu qəbul edəcəkdir. Özündən zəifini axtarır o zaman. Və hətta çox qədimdə bir zoo aləmdə, yəni heyvanlar aləmində çox araşdırma aparmışlar onların davranışlarında, erkək dişi də. Hətta qədimdə bu pavuklar bu hədiyəni aparıb verdiyi zaman dişi pavuka, o zaman onlar münasibətə keçirdilər. Onu açana qədər, yəni hədiyəni açana qədər. Və sonra müəyyən müddətdən sonra, bəli, bu təbiətdə baş verir, müəyyən müddətdən sonra bütün dişi pavuklar başa düşdülər ki, onlar saf olmamalıdırlar və hədiyəni açıb inkar edə bilərlər. Bugün bir yekunlaşma edək ki, xanımlar neçə yaşında ailə qurmalıdır ki, o deyək ki, bu ayrılmalar, münaqişələr olmasın? Əslində, 23 və 25 arası yaş normal göstəricidir. Ancaq burada bir məqam var ki, qadının dünya görüşü, dünyaya baxışı və o zəkası bir növ yaşla da ölçülmür. Bəzən elə yaşda adamlar var ki, 20 yaşında qız, məsələn, 30 yaşlı qızdan daha üstün düşünə bilər. Bu, sırf insanın daxili aləminə bağlı bir şeydir. Ağıllı qadın üçün, yəni 23 olsun, 25 olsun və s. yaşlar olsun, fərq etmir. Tamam, bəs bəylər seçim edəndə xanımlarda nəyə üstünlük vermədilər, nəyə baxmalıdırlar? Baxır yaşdan yaşa. Məsələn, 25 yaşlı kişi o qadın münasibətində özündən 10 yaş böyük qadınlar axtarır daha çox. Bu, psixoloji bir tendensiyadır. Məsələn, 40 yaşında, 25 yaşında kişi 10 yaş böyük qadına müraciət edir. Yəni ki, bəli, o da deyəsən, özündən böyük axtarırmış. Məsələn, 40 yaşında kişi çatanda kişidə kriz başlayır, yaş krizi başlayır. 40 yaşında kişi 18 yaşındakı qadına meylidir. Yəni, bu da paradoksdur. Və 18 yaşındakı qız, 18 yaşındakı qadın hər zaman özündən 20 yaş, 10 yaş böyük kişi axtarışına çıxır. Əslində, bu ata faktoru axtarır. Burada ata faktorudur. Yəni ki, o öz partnyorunu seçmir, ata faktoru axtarır burada. Və 40 yaşında kişi də özünə sübut etmək istəyir ki, yox, mən qoca olmamışam, mən hələ cavanam. Gənc bir xanımla da münasibət qurmaq imkanlarım var. Bəli, və ona görə bu çox psixoloji bir sualdır. Ümumiyyətcə, münaqişədən qaçmaq və əgər sən bir kişini həyatında görmək istəyirsənsə daima və onu, belə deyək, müəyyən bir səhvin gördükdə bağışlamaq qədər humanist qadınsansa, çalış onun səhvlərinə güzəşdə getməyi bacaq və bildirmə. Məyyən etapa qədər bildirmə. Amma bu məqamda, bu şəkildə biz kişilərə belə deyik də, ayağına yer vermiş olmuruq mu? Yox, sadəcə olaraq o həyatında olmuş həmin o kişinin ki, belə deyirsə, sənin humanist tərəfləri istənilən bir mərhələdə dəyərləndirəcək. Və o fərqində olacaq ki, qadın ona güzəşdə gedir. Fərqindədir, sadəcə güzəşdə gedir. Bunun da bir sərhəddi var. İstər-istəməz o kişi özünü tərbiyyələndirəcək. Doğru, vicdan əzabı. Nə qədər agresiv şəkildə sən onun səhvlərini üzünə desən, günahlandırsan. İnanın ki, nəticə əldə etmək mümkün deyil. O birinci etapda özünü müdafiə edəcək. Birinci etapda günahkar olduğunu boynuna alacaqdır. İkinci etapda deyəcək ki, əcəb etmişəm. Biz danışdıq iki fərd arasında olan münaqişədən. Bir də üçüncü fərd üzərində olan münaqişə var. Uşaq və yaxud da deyək ki, ailə qohumlarından biri. Mən indi qaynana demək istəmirəm, çünki qaynanalar o qədər belə qaynana deyib belə qeyri-etik bir don geyir.
geyindirmişik ki. Ama həqiqətən də qaynınlar, çox yaxşı qaynınlar var. Belə deyik de, üçüncü bir fərdin əgər münaqişəsi gedirsə evdə, o zaman nə edəcək xanımlar və yaxud da bəylər? Ümumiyyətcə, ailə elə bir münasibətdir. Yəni, olgun bir yaşdan sonra yəni izdivac qurulur. Bu yaşa artıq insan özü istənilən bir problemin öhdəsindən gəlmək durumundadır. Ona görə də iqtidarındadır və mən hər zaman tərəfdarıyam ki, tərəflər arasında olan münaqişə üçüncü şəxs müdaxilə etməsin. Yəni o qədər müdaxilə etməsin, amma bəzən olur ki, məsələn deyək ki, Ağa Kərimlə mənim aramda mübahisə düşür. Düzdür, ailə demirəm, iş deyirəm. Gülnarənin üstündə. Bəli. Gülnarən nəsə deyib bizim aramızda dava düşür. Səbəblər aydınlaşdırılmalıdır və əslində səhv kimdir, günahkar kimdir, doğru tərəf kimdir aydınlaşdırılmalıdır və normal şəkildə qaydasını salınmalıdır. Məsələn, bir primer nümunə çəkə bilərəm. Ola bilər ki, ailədə bir uşaq var. Həmin uşağa üstündə əsirlər. Dərsini oxu, falan elə, buna elə, buna elə. Uşaq da aqressivdir, tabi olmayan uşaqdır. Xanım gözləyir. Həyat yoldaşı evə daxil olan kimi bu gün yenə dərsini oxumadı, bu gün yenə şuluq etdi, bu gün yenə belə etdi falan. Yəni bu cür tərbiyə metodunda həm uşaq əzab çəkəcək, həm ana, həm ata. Üçün də heç bir effekt olmayacaqdır. Necə edəcək o zaman? Burada siyasi bir düşüncə və taktik bir hərəkət etmək lazımdır. Ümumiyyətlə, qadın görür ki, kişi, məsələn, uşaq tərbiyəsi yerində deyil, tərbiyəsi demirək, təhsili yerində deyilsə falan və həyat yoldaşı evə gələndə əksi nə edir? Bugün bizim oğlumuz çox gözəl özünü aparıbdır. Yəni, əksinə olanları deyir. Və o zamana qədər ki, həyat yoldaşı ilə bunu birləşib edirlər. Əzizim, gəl bir oyun oynayaq. Evladımız bizi eşitmir, gəl bir oyun oynayaq. Amma təəssüflər olsun ki, əzizim, gəl bir oyun oynayaq falan. Yox, o onu günahlandırır, sənsən də günahkar. Uşağa yaxşı tərbiyə verməmişsən. Və bu günahlandırma əlbəttə ki, həm uşaq əziyyət çəkir, həm də özləri. Demək, əksini etsək, uşağa daha çox təsir etmiş olacaq. Bəli, əlbəttə ki, bu güzgü effektidir. Bilirsiniz, uşağa bizdə təəssüf ki, bizim cəmiyyətdə uşağa şəxsiyyət kimi yanaşmırlar. Ona görə də bu kimi problemlər ortaya çıxar. Aha. Təşəkkürlər gəldiyiniz üçün. Var olun. Davam edəcəyik mövzumuzu. Ən gözəli canavarlar kimi olmaqdır. Nə olursa olsun, çox sadiq olun. O başqa heç kəsə baxmaz. Sabah yenə də görüşmək ümidi ilə hələlik deyirik. Sağ olun.